İrandan gələn turların Yoruz-Qafan yolunun Azərbaycan ərazisindən düşən hissəsindən yan keçməklə Ermənistanın yük daşıdığını əks etdirən video yayılıb. Mitbat Az-Ahar-Azı istinadla xəbər verir ki, erməni sosial şəbəkə istifadəçiləri dolanbac və sərt döngələrdə İran yük maşınlarının ciddi problemlər və təhlükələrlə üzləşdiyi buna baxmayaraq sistemlər və böyük yük maşınları ilə daşınmaları davam etdirdiyini qeyd ediblər. Videodan da aydın görünür ki, İran yük maşınları ardarda düzülüb və Yoruz-Qafan yolunun Azərbaycan ərazisində düşən 21 kilometrlik hissəsindən yan keçərək təhlükəli yola baş vuranlar sistemlərdən daha çox fərqli yüklər daşıyan tırlardır. Bu isə ciddi suallar yaradır. Yoruz-Qafan yolundakı Azərbaycan postu İran yük maşınlarının tranzit haqqı alır və bu o yüklər üçün o qədər də böyük məbləğ sayılmır. Maraqlıdır necə olur ki, tırlar 150 dollara tranzit ödəməmək üçün ən təhlükəli yoldan istifadə edirlər. Nəzərə alsaq ki, həmin yoldan istifadə edən ağır yük maşınlarının amortizasiyasına tranzit pulundan daha çox vəsait xərclənməsi tələb olunur. Eyni zamanda bu təhlükəli yolda artıq 3 İran tırı qəzaya uğrayıb və ölüm baş verib. İran tır sürücülərinin qəzanı nəqliyyatın hərəkətində ciddi maneəni nəzərə almaması və daha artıq amortizasiya xərcləri çəkməsi ölümü göz altına almasının 100 dollar tranzit haqqına görə olduğunu düşünmək isə mübahisəlidir. Burada yalnız iki ehtimal ola bilər. Ya İran öz yük maşınlarını Azərbaycana xeyir verməmək üçün bu təhlükəli yoldan istifadəni qəti şəkildə tapşırıb, ya da İran tırlarından bəzilərinin bu yolu seçməsinin səbəbi daşıdıqları yükün gizli qalmasını təmin etmək üçündür. Maraqlıdır, İran tırları Ermənistana nə daşıyır? Niyə tırlarla yüklərin daşınması kəskin artıb?